Martın 8-də Azərbaycanda feminist qadınlardan ibarət təşəbbüs qrupunun təşkil etdiyi yürüşə polis müdaxilə edib. Aksiya zamanı həbs olunanlar da olub. Media nümayəndələri və yürüyüş iştirakçıları naməlum qadınlar tərəfindən hücuma məruz qalıblar. Aksiya iştirakçılarından biri Aygün Cəfərov bildirib ki, qohumunun dediyinə görə bu qadınlar xüsusi olaraq ora göndərilib ki, aksiya zamanı provokasiya yaratsınlar. Xatırladaq ki, Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlı da bu qadınların hücumuna məruz qalıb. Yəni, məsələ bundan ibarətdir ki, mənim qohumlarımdan biri polis idarələrinin birində xadim olaraq işləyir. Və onlara bu günləri zəng olunub saat 11 radələrində. Və deyilib ki, bugün Azad Qazın heykəlinin yanında bir aksiya keçiriləcək. Orada deməli, qadınla evlənən qadınlar, kişi ilə evlənən kişilər, yəni LGBT nümayəndələri nəzərdə tutaraq deyiblər ki, bəs belə bir aksiya olacaq. Və siz də gedib orada deməlisiniz ki, bəs müsəlmançılıqdır, bizim milli mentalitetimiz var, belə şeylərə biz icazə verə bilmərik, belə danışmalısınız. Yəni, biz söhbət eləyəndə yəni bunu mənə bildirdi. Mən də dedim ki, elə bir şey, birincisi belə bir şey yoxdur. Bu LGBT paradı deyil. Lap olsaydı belə ona gedib orada irad bildirməyə ixtiyarı yoxdur. Amma məsələ bunda deyil. Yəni bu sırf qadın hüquqları ilə bağlı olan bir məsələdir. Və ona aldadıblar. Dedim ki, ora getməsin, özünü piyabr eləməsin və s. O da dedi ki, yox, getməyə məcburdur, çünki buna görə işdən qovulma ehtimalı var. Dedi ki, ən azından gedib özümü orada polisə göstərib, yəni gəldiyimi bildirib, ondan sonra geri qayıdacam, orada heç nə eləməyəcəm, heç bir müsahibə verməyəcəm, heç kimə, yəni heç kimi təhqir eləməyəcəm və s. Ondan sonra da yəni, bildiyim qədəriylə doğrudan doğra gəlib, özünü göstərib ki, mən bura gəlmişəm, yəni sizin tapşırığınızla gəlmişəm və sonra da çıxıb gedib. Yəni, heç bir o provokator qadınlara qoşulmayıb, bu işlərdə iştirak eləməyib, çıxıb evinə gedib. Necə gəlir? Polis! Polis! Çöməli! Polis! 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 Göstərdilər polisdə. Orada sifatını tanımadım. Mən qadını tanıdığım bir qadın və bir polis mənə təzik göstərdi və mən onu çəkdim. Polislər mənə təzik göstərdi. Orada qadınlar, öyrədilmiş qadınlar mənə döydülər. Üst başıma baxın. Tamam, sarı jiletli pres kartım var üstümdə. Pres jileti var.